qarışqa yükü qədər sevincim, dərddən böyük kədərim. Zamanın qadağa zənciri ilə qandallı əllərim. İçim yaşadığım dünyadan böyük və bu dünyada sarmaşıqlar üçün dikələn ağaclardan biriyəm. Özümə gərək ola bilmədim, bəs onda kimə gərəyəm? Xətamı elədim, dünyaya gəldim. Gəldim, yaşadım, öldüm. Nə olar, yaxşıdan çox pisi gördüm. Suya düşmüş pambıq kimi su çəkib ağırlaşdı dərdim. Bəlkə də dünyaya bir anlıq baxmağa gəlmişdim. Kiminsə tələsinə ilişdim. Allahım, axı mən belə bir həyatı istəməmişdim.